şəxsiyyət ətrafında formalaşmış hakimiyyət, xarizmatik hakimiyyət. Yəni, bir nəfər çıxır, kifayət qədər xarizmatik, deyək ki, xarizmatik bir liderdir və həmin şəxs o xarizmatik lideri lideri kimi qəbul edir və onun dediyi hər bir qərara, hər bir çağırışa reaksiya verir və ya hakimiyyət bir liderin ətrafında formalaşır. Buna misal gətirmək olarmı? Əlbəttə gətirmək olar. Stalin, Mussolini, Hitler. Və bu hakimiyyətlər məhz xarizmatik hakimiyyətlərdirlər. Konkret şəxslərin ətrafında formalaşmış hakimiyyətlərdirlər. Bugün Azərbaycanda Heydər Əliyev siyasi mübarizəsini, daha doğrusu siyasi fəaliyyətini öz şəxsiyyəti ətrafında qurdum. Oyunu başlayan Heydər Əliyev öz qanunları ilə başladı. Gəlin sizə belə başqa bir misal deyim və sizə bir sual verim. Əgər bir cəmiyyətdə hər kəs qanunu pozursa, əgər bir cəmiyyətdə hər kəs qanunu pozursa, sən qanunu pozarsan yoxsa pozmazsan. Əgər bir nəfər, daha doğrusu bütün cəmiyyət qanunu pozursa, sən pozmaq məcburiyyətindəsən. Gəlin, mən sizə çox sadə bir misal deyim. Azərbaycanda maşın sürəndə Bakıda əsasən hamı qanunu pozursa, sən əgər qanunla maşını idarə eləsən Azərbaycanda, Bakıda, sən vaxtında mənzilə çata bilməzsən. Bu mümkün deyil. Hamı əgər qanunu pozursa, sən qanunu pozmasan, sən uduzursan. Və mübarizə ona görə kollektiv davranış tələb eləyir. Hamı deyir ki, mən çıxmağa hazıram, amma təkəm, hamı gəlsin. Nəyə gətirəm mən bunu? Heydər Əliyev hakimiyyətə gələndə, Heydər Əliyev oyun qaydalarını müəyyənləşdirdi. Siyasi mübarizədə oyun qaydalarını Heydər Əliyev müəyyənləşdirdi. Bu gündə Heydər Əliyevin müəyyənləşdirdiyi oyun qaydaları gedir Azərbaycan mübarizə, siyasi mübarizədə. Necə baş verdi? Gəlin, mən bu prosesi izah edeyim. Heydər Əliyev hakimiyyətə gələndə, Heydər Əliyev bütün hakimiyyəti şəxsiyyət üzərindən qurdu. Xarizmatik bir hakimiyyət qurdu Heydər Əliyev. O qədər xarizmatik hakimiyyət qurdu ki, Heydər Əliyev. İndi mən sizə desəm, sizə çox şey aydın olacaq. Xarizmatik qurması üçün Heydər Əliyevin qeyri-adi olmasını göstərmək lazımdır. Heydər Əliyevin heç kimdən qorxmamasını göstərmək lazımdır. Heydər Əliyev bunun üçün nə edirdi? Bugün fövqəl nazir kimi tanıdığımız Kəmaləddin Heydərovu Heydər Əliyev tribunaya çıxardıb, ağzından çıxanı Kəmaləddinə deyirdi, onun suyunu sıxırdı, yerində otuzdururdu. Heydər Əliyev əsrin siyasətçisidir. Mən bir dəfə araşdırdım. Görün, baxı, bu Heydər Əliyevə 21-ci əsrin siyasətçisi ləqəbini kim verib? Bu titulu kim verib Heydər Əliyevə? Çoxu bəlkə də bunu eşidib. Heydər Əliyev 21-ci əsrin siyasətçisi idi. Heydər Əliyev 21-ci əsrin siyasətçisi deyilirdi. Yaxşı. Kim verib bunu ona? Bu titulu Heydər Əliyevə kim verib? Gəlin, sualı belə qoyum. Eşitmisiniz Heydər Əliyevə əsrin, 20-ci əsrin siyasətçisi adını vermək? O titulu eşitmişsiniz Heydər Əliyevdə. Rastınıza çıxıb belə bir titul. 21-ci əsrin 20 idi, yoxsa 21-ci əsrin siyasətçisi Heydər Əliyev. Sizcə o titulu ona kim verib? Bu titulu Heydər Əliyevə Türkiyədə bir jurnalist verib. Bir sorğu aparılıb Türkiyədə. Bir kanal var. İndi bilmirəm hansı kanal olub bu. Həmin kanal Türkiyədə sorğu aparıb, necə aparıbsa, nə cür təşkil eləyibsə, Süleyman Dəmirəlinin dövründə, Heydər Əliyevin ən yaxın dostunun dövründə, necə eləyibsə, necə bu sorğunu aparıbsa, necə təşkil eləyibsə bilinmir,
Bugün heç zaman araşdırmadığımız bir ifadə bizim beynimizə yer edilib. Heydər Əliyev 21-ci əsrin siyasətçisi idi. Yox, qardaş, deyildi. Heydər Əliyev sadəcə olaraq bir KGB maşınının başında dururdu. KGB deyəndə biz niyə qeyri-adi bir təşkilat fikirləşirik? Onu da mən sizə deyim. Heydər Əliyevi şişirdən onun KGB fəaliyyəti idi. Biz KGB haqqında niyə çox şey böyük düşünürük sizcə? İki dənə səbəbi vardır. Biz KGB-ni şişirtməyimizin iki səbəbi var. Birinci, Hollywood effekti vardır, kino effekti. Ştirlitsi, biz Ştirlitsdən böyüyən adamıq. Baharın 17 ana kinosu ilə biz böyüyən insanlarıq. Və KGB haqqında o kinoda olan bütün bu ağıllı davranışlar filan, mən diplomat olmuşam. Və Azərbaycanın səfirliyində, Hollandiyada olan səfirlikdə mən eyni zamanda kəşfiyyatçılarla işləyirdim. Milli Təhlükəsizlik Nazirliyinin nümayəndələri ilə işləyirdim. Və kifayət qədər də əlaqələrim mövcud idi onlarla. Elə səhvlər buraxırdılar ki, adam dəhşətə gəlirdi. Elə fikirlər səsləndirirdilər ki, əlim ağzımda qalırdı ki, bu necə ola bilər? Gəlin, mən sizə bir misal deyim. Azərbaycanda görüşlərin birində rayon, Milli Təhlükəsizlik Nazirliyinin rayon idarələrinin rəisi, hansı rayonda onu demirəm, görüşmüşük, mən də məzuniyyətə gəlmişəm Azərbaycana. Məzuniyyət vaxtı dostumla görüşdüm. Dostum dedi ki, bəs bu filan kəsdi. Bu rayonda MT-nin rəhbəridir. Mənim də təqdim elədi. Bu da Azərbaycanın Niderlandakı konsuludur. Adamın mənə ilk sualı bu oldu. Ki, bəs Nahid müəllim, siz Niderlandda konsul işləyirsiniz? Deyirəm, bəli. Deyir, Niderlanddan Hollandiyaya yaxındır. Dedim, demək olar ki, üst-üstədir. Dedi, yəni o qədər yaxındır. Dedim, o qədər yaxındır. Dedi, təhsiz gedib gəlirsiniz. Dedim, hər gün orada oluram. Bu birinci səbəbdir. Biz bunu şişirdirik gözümüzdə. İkinci səbəb nədir? İkinci səbəb KGB-nin hər şeyi bilməsi. KGB bizim haqqımızda hər şeyi bilir. KGB adamı sənlə görüşəndə sənin nə zaman evdən çıxdığını, necə çıxdığını, nə geyindiyini, hara getdiyini, hər şeyi bilir. Bunu necə bilir? Sənin qonşun Əfruz xəbərçidir deyə ona görə bilir. Başqa səbəb yoxdur. Yəni, KGB-nin qeyri-adi texnologiyası yoxdur. Necə bilirdi? Sənin qonşun Əfruz xəbərçidir. Bu qədər. Yəni, qeyri-adi bir talant yoxdur, qeyri-adi bir bacarıq yoxdur. Biz onu şişirdirik. Niyə şişirdirik? Biz ona görə şişirdirik ki, bəs bu effektlər bizdə yaranıb. Həm kinolardan götürdüyümüz effektlər, həm də deyək ki, bizim bu qorxu effekti, qorxunun yaratdığı effekt, KGB hər şeyi bilir, hər şeydən xəbərdardır. Hər şeyi ona görə bilir ki, sənin qonşun xəbərçidir. Başqa səbəb yoxdur buna. Və Heydər Əliyev bundan məharətlə istifadə elədi. Şəxsiyyət üzərindən Heydər Əliyev siyasi karyerasını və dövləti qurdu. Dostlar, mən bunları ona görə deyirəm ki, mən dövlətin içindən gəlmişəm. Diplomatiya yeganə bir fəaliyyətdir ki, bütün dövlət orqanları ilə əlaqədədir. Bütün daxildə, Azərbaycan daxilində, bütün dövlət orqanları ilə sən əlaqədə olursan. Niyə? Çünki bütün dövlət orqanlarının xarici fəaliyyətini məhz Xarici İşlər Nazirliyi koordinasiya edir. Ona görə, yəni diplomatlar Azərbaycandakı, ümumiyyətlə bütün dünya səviyyəsində dövlət idarə etməsini detallı bilirlər. Necə olur? Digər tərəfdən mənim ixtisasım dövlət idarə etməsi olub. İxtisaslarımdan biri də belə deyim. Beynəlxalq dövlət idarə etməsi.
Necə olur, mexanizmlər necə qurulur? Bunları çox detallı şəkildə bizə keçiblər. İzahatları ilə, deyək ki, case analizləri, nəsə bunları qoyaq bir kənara. Heydər Əliyev dövlətini qoydu, şey qurdu öz şəxsi xarizması ilə. Heydər Əliyev şəxsi xarizması üzərindən siyasi mübarizəsi, hakimiyyəti formalaşdıranda müxalifətdə şəxsiyyət üzərindən siyasi mübarizəni formalaşdırmağa başladı. Baxın, bizim ən böyük səhvimiz onda baş verdi. Ən böyük səhvimiz müxalifət Heydər Əliyevin oyun qaydaları ilə getməyə başladı. Həmin o oyun qaydalarıdır ki, biz bugün oyan hərəkatı olaraq dağıtmağa çalışırıq. Bilmirəm, fikrimi izah edə bildim, yoxsa yox, bir daha təkrarlayıram. Heydər Əliyev hakimiyyətini şəxsiyyət üzərindən qurdu, şəxsi egosu üzərindən qurdu, şəxsi xarizması üzərindən qurdu. Hər şey Heydər Əliyevin adı ilə bağlandı. Heydər Əliyev zaman-zaman nazirləri çıxardı, danlayıb yerində otuzdururdu. Heydər Əliyev hər şeylə bağlı doğru qərarlar verirdi. KGB generalıydı. Heydər Əliyev hər şeyi biləndi və başladılar Heydər Əliyev haqqında miflər yayılmağa. Falan əməliyyatda belə iştirak edib, ala göz əməliyyatı, bu əməliyyat, o əməliyyat falan. O əməliyyatların da kökünə gələndə dostlar, əməliyyat deyilən şey birisi nə olur? Oturursan maşında bir Məmmədi gözləyirsən, gəlsən buradan keçəcək ki, mən daklad eləyəcəm ki, Məmməd buradan keçdi falan baxdı. Ona dillər əməliyyat. Heydər Əliyev bu oyun qaydalarını formalaşdıranda müxalifət aldandı Heydər Əliyevə. İndi də aldanır. Şəxsiyyət üzərindən qurdu siyasi mübarizəni. Heydər Əliyevə alternativ oldu. Deyir ki, Elçi bəy. Elçi bəyin daxilində alternativlər yetişdirməyə başladı hakimiyyət. Alternativləri şişirtməyə başladı. Flankəsə alternativ, flankəs. Flankəsə alternativ, flankəs. Məmmədə alternativ, Həsən. Həsənə alternativ, Züleyxa. Baxın, biz o vaxtı əgər ideya və ideologiyanı ortaya qoysaydıq, bu ideya və ideologiyaya biz sadiq qalsaydıq, bugün biz çoxdan xilas olmuşduq. Gəlin biz baxaq bizim tarixi mübarizəmizə. 90-cı illərdə, 2000-ci illərə qədər etibarlı gələcək, etibarla gələcək. Nə bir ideologiya vardı, nə bir ideologiyanın təbliği vardı. Çıxış yolu etibar Məmmədov olacaqdı. 90-cı illərə qədər idi bu, daha doğrusu 2000-ci illərə qədər. Etibarlı gələcək, etibarla gələcək. Bu şuarla Etibar Məmmədov başladı siyasi mübarizəyə. Bütün mübarizə bir şəxsdən asılı oldu. Sonra nə baş verdi? Elçi bəy gəldi. Elçi bəydən sonra İsa Qəmbər çıxdı. Uğur İsa Qəmbərdən gələcək. İsa Qəmbər deyirdi ki, siz gəlin meydana. Biz sizi meydandan qələbəyə apararam. Mən sizi meydandan qələbəyə apararam. Yenə də şəxsiyyət, yenə də şəxsiyyət üzərindən mübarizə. Şəxsiyyət ətrafında birləşmək. Bütün bu proseslər məhz şəxsiyyətin ətrafında formalaşdığı üçün şəxsiyyəti qaralamaq, şəxsiyyəti gözdən salmaq daha asandır. Əgər mübarizə şəxsiyyət üzərindən formalaşırsa, burada xalqın da günahı var da, onu da deyim. Siyasi rejimin günahı olsa da, partiyaların günahı olsa da, xalqın da günahı az deyildir. Çünki xalq şəxsiyyət tələb eləyir. Bugün də Azərbaycan xalqı şəxsiyyət tələb eləyir. Gedin siz 10 min nəfərdən sorğu götürün, 10 min nəfərin 9 mini qayıdıb deyəcək ki, lider yoxdur ki, biz onun ətrafında birləşək. Bu reallıqdır, dostlar. Bugün biz bunu tələb etdiyimiz üçün, bugün biz bunu tələb etdiyimiz üçün məhz bu siyasi partiyalarda bunu istisna edirlər. Məsəl üçün, deyək ki, real partiyası. Real partiyası deyir ki, bəli, bizim proqramımız var, bizim nə bilim dəyərlərimiz var. Real partiyasını real partiyası edən, onu tanıdan, populyarlaşdıran nə onların proqramlarıdır,
nə onların dəyərləridir. İlqar Məmmədovun həbsdə yatmasıydı. Yenə də şəxsiyyət. Hər şey bugün Azərbaycanda şəxsiyyət üzərindən qurulur. Niyə şəxsiyyət üzərindən qurulur? Həm bu siyasi partiyaya rahatdır şəxsiyyət üzərindən qurmaq. Çünki şəxsiyyət üzərindən quranda partiya rəhbərinin özünün şəxsi maraqları olur. Hər kəs bu şəxsiyyəti çağırır. Hər kəs şəxsiyyəti alqışlayır. Hər kəs qışqırır. İlqar bəy, məsəl üçün deyir, Nahid bəy, Toğrul bəy. Bu insana ilkin mərhələdə, əgər insan eqoistdirsə, insana xoş gəlir. İkinci bir tərəfdən hakimiyyət üçün də ideal bir mübarizə metodudur. Çünki hakimiyyətin kifayət qədər resursu var ki, həmin o şəxsi sıradan çıxarıla bilsin. Əgər qaralaya bilməsə, sıradan çıxarda bilməsə, bir suiqəstlə mövzu bağlanır. Kimlərsə deyir, hakimiyyət qorxur kiməsə qarşı suiqəst eləməyə, hakimiyyət filan şey eləməyə qorxur filan. Heç kimdən qorxmurlar. Sadəcə ehtiyac yoxdur hələ ki. Biz müxalifət olaraq hələ də Heydər Əliyevin nizamı ilə gedirik. Heydər Əliyevin qoyduğu oyun qaydaları ilə biz müxalifət gedirik. İki dənə hadisəni fikirləşin. Sürdüyünüz maşın xarab olub yolda. Sürdüyünüz maşın xarab olub. Birinci hal. Siz oturmuşsunuz maşının içində. Sıradan çıxmış maşının içində oturmuşsunuz. Yoldan keçən insanlardan xahiş edirsiniz ki, maşının təkanlayıb işə salınmasında sizə kömək edəsin. Bu birinci haldır. İkinci hal. Siz düşürsünüz avtomobildən. Siz özünüz maşına təkan verməyə başlayırsınız və başqalarının da sizə kömək etməsini və maşına təkan verməsinə çağırırsınız. Sizcə hansı halda insanlar sizə qoşulacaq? Əlbəttə ikinci halda. Həmin o lider dediyiniz şəxs, şəxsiyyət özü nəyəsə təkan verməlidir. Onun təkan verdiyi nəsə, məsəl üçün bizim misalımızda maşın, avtomobil, əslində ideologiyadır, siyasi ideyadır. O özü siyasi ideyaya, ideologiyaya təkan verir, deyir ki, dostlar, bax, bu siyasi ideya və ideologiyanı görürsünüz, bu siyasi ideya və ideologiya bizim xilasımızdır. Nəinki oturub maşında, desin ki, bax, mən tutmuşam sükanı, siz təkan verin, haçan xoda düşəcəksə, düşəcək. Şəxsiyyət ətrafında siyasi liderlərin formalaşması və ya hakimiyyətin formalaşması, xarizmatik hakimiyyət, biz bunu anladıq.